Gəncə şəhərində qətl hadisəsi baş verib. Oxuzun bölgə müxbiri xəbər verir ki, hadisə dəmir yol ərazisi adlanan yerdə qeydə alınıb. Belə ki, şəhər sakini Aşif İsmayılovla qonşusu 1990-cı il təvəllüdlü Zeynal Kərimov arasında torpaq üstündə mübahisə yaranıb. Nəticədə Aşif İsrafilov ov tüfəngi ilə qonşusunu öldürüb. Hadisəni törədən şəxs polis tərəfindən saxlanılıb. Fakt araşdırılır.